Salam, hörmətli televiziya tamaşaçıları. Din və cəmiyyət verilişinin növbəti buraxılışı efirdədir. Biz bugün İslam və gənclik mövzusunu müzakirə edəcəyik. Gənclərin bugün dinə münasibətini öyrənmək, müzakirə etmək, ümumiyyətlə gəncin dini düşüncəsinin necə formalaşdığını müəyyənləşdirmək çox əhəmiyyətlidir. Və bu mövzunu müzakirə etmək üçün Bakı Dövlət Universiteti İlahiyyat Fakültəsinin müəllimi, İlahiyyat üzrə fəlsəfə doktoru Aqil Şirinov, o cümlədən tarix üzrə fəlsəfə doktoru İlahiyyatçı Abbas Qurbanov. Dəvət etmişik studiyamıza. Xoş gəlmişsiniz Aqil müəllim. Abbas müəllim, xoş gəlmişsiniz. Bugün bu mövzu gəncin dinə münasibəti, dindarlaşma meyli, dinə gəlişi çox müzakirə obyektidir və bunu müzakirə etməyin faydası çoxdur. Və Aqil müəllim, gənclərin dini düşüncəsi necə formalaşır? Çox doğru buyurdunuz ki, gənclik mövzusu, gənclik və İslam mövzusu çox aktual mövzulardan biridir. Gənc sözünün hərfi mənası xəzinə deməkdir, bilirsiniz ki. Yəni, bu baxımdan gənclik həqiqətən bir cəmiyyətin xəzinəsidir. Gəncliyi güclü olan, həm mənəvi cəhətdən, həm fiziki cəhətdən sağlam olan bir cəmiyyət, özü də sağlam bir cəmiyyət olar. Gənclərin dini təsəvvürü necə formalaşır? Bu çox əhəmiyyətli məsələdir. Bəlkə bunu bir 20 il bundan qabaq soruşsaydınız, cavabı çox bəsit idi. Bəli. Ya ailədən, ya kitablardan. Amma bugün fərqlidir. Bugün çox fərqlidir. Çünki informasiya texnologiyalarının inkişafı ilə birlikdə artıq bilirsiniz ki, biliyə çatmaq, məlumata çatmaq asanlaşırdı. Bəli. Əvvəl biliyə çatmağın özü problem idi. Bugün isə biliyə çatmaq problem deyil, amma bir hansı məlumatı seçəcəyi onun özü problem. Yəni bilik kirliliyi dediyimiz məsələ var. Bəli. Və bu baxımdan da gənclərin dini bilikləri əldə etməsində bugün biz ailə ilə və kitablarla yanaşı xüsusilə sosial şəbəkələrin çox böyük rol oynadığını görürük. Bunun müsbət və mənfi tərəfləri var. Müsbət tərəfi odur ki, dediyim kimi, biliyə çox rahatlıqla çatırıq. İstədiyimiz mövzuda məlumat əldə edə bilirik. Lakin mənfi tərəfi odur ki, haradan seçəcəyimizi bəzən bilmirik. Yəni, o biliyi haradan götürək? Biliyi haradan götürək. Burada çox vaxtda gənclərimiz bu mövzuda, dini mövzularda məlumatsız olurlar və biliyi haradan götürəcəyik sualına doğru cavab verə bilmirlər. Və bəzən çox təsadüfi və radikal görüşlü insanların yaratdığı saytlar vasitəsilə dinlə tanış olurlar və bu da onların dini dünya görüşünü mənfi istiqamətdə formalaşdırır. Yəni o radikal düşüncənin istədiyi şəkildə formalaşmasına səbəb olur. Gənclik, bilirsiniz, gənclik elə dövrdür ki, gənclik dövründə insanların hansı biliyi əldə etsə, o istiqamətdə şəxsiyyətlər inkişaf etməyə davam edirlər. Və bu baxımdan da mənimlə gəlir ki, gənclərin biliyi əldə etmə xüsusilə sosial şəbəkələrin rolunun üzərində xüsusi durmaq lazımdır və burada gənclərimiz çox seçici davranmalıdırlar. Və bunun üçün də mütəxəssislərə şübhəsiz müraciət olunmalı və gənclərimizə məsləhətimiz budur ki, araşdırsınlar, görək bu şəxs həqiqətən də bu sahə ilə əlaqəli mütəxəssisdir, mütəxəssis deyilmi? Biz hətta, Aqil müəllim, sözünüzə qüvvət, məsələn, müəllimlərə müraciət edərkən, həkimə müraciət edərkən çalışırıq ən keyfiyyətli, ən daha savadlı həkimləri seçək və mütəxəssisləri seçək. Yəni, dini elmi bilikləri alarkən də buna diqqət etməyimiz var. Şübhəsiz ki, necə ki, fiziki xəstəliyimiz olanda biz həkimə müraciət edirik, mənəvi belə deyək, ehtiyacımız üçün də mütləq onun mütəxəssislərinə müraciət eləmək lazımdır. Və bu şəbəkələrdə baxmaq lazımdır. Görək, həmin o şəbəkəni quranlar, orada fikir söyləyənlər, özləri bu sahədə məlumat sahibidirlərmi, mütəxəssisdirlərmi və bu baxımdan seçici davranmaqda fayda var. Çox gözəl bir giriş verdiniz. Abbas müəllim, bilirəm, əlavəniz var və elə o əlavə üzərindən deyim ki, ümumiyyətlə, gənclər dini düşüncəsini formalaşdırarkən, yəni özündə hansı xüsusiyyətləri formalaşdırmalıdır? Aqil müəllim dediyi o seçiciliyi yaratmaq üçün, onu bacarmaq üçün hansı xüsusiyyətlər olmalıdır gənclərdə? Gənclik yaş bir budağa bənzəyir ki, necə ki, budağı istədiyin formada onu əymək, bükmək mümkündürsə, rahatdırsa, gənclik də bu şəkildədir. Bir də insanın həm bilik olaraq, həm şəxsiyyət olaraq formalaşacağı zaman onun gənclik dövrüdür. Yəni, bu dönəmdə o nəyi oxuyarsa, nəyi öyrənərsə, onu eyni zamanda bilik kimi qəbul eləmiş olur və şəxsiyyət kimi, bir insan kimi, bir daxili dünyasına qazanması üçün nələri, hansı mənəvi dəyərləri öyrənmiş olarsa, bu şəkildə də o şəxsiyyətini formalaşdırmış olar. Məncə, gənclərimiz seçici olmaqla bərabər, doğru insanı tapıb ondan nəyisə öyrənməklə bərabər, eyni zamanda kiçik yaşlarında, məktəblərdə onlarda milli mənəvi dəyərlərin öyrədilməsi lazımdır ki, uşaq vaxtı öyrəndiyi bu milli mənəvi dəyərlər bazasından çıxış eləyərək, gənc yaşlarında o dini dəyərləri də öyrəndiyi zaman yaxşı ilə pisi ayrı eləyə bilsin.
Ona görə ki, Aqim mənim çox yaxşı vurğuladı. Yəni, bugün təbliğ vasitələri içərisində ən geniş yayılmış, ən təsirli vasitə sosial şəbəkələrdir. Və bir insan yaxşı ilə pisi ayırt edə bilmirsə, o sosial şəbəkələrdə yazılanların, göstərilənlərin qayəsinin, məqsədinin nə olduğunu bugün müəyyən edə bilmirsə və yaxud onu müəyyən edəcək səviyyədə biliyi yoxdursa, o zaman bu insan nə olacaq? Demək ki, onların istədiyi insan olacaq. Yəni, o sosial şəbəkələrdə göstərilən nəriyə baxaraq ona görə formalaşacaq. Mənim fikrimcə buna görə də o elə uşaq yaşlarındaykən, hətta ibtidai sinifdə, bizim baxçalarımızda, biz uşaqlarımıza, milli mənəvi dəyərlərimizi o qədər gözəl aşılamamız lazımdır ki, o gənc yaşına gəlib çatdıqda o dini dəyərləri seçməkdə, çox seçicilikdə doğru addımlar ata bilsin. Bir də dini sahədə bəsit kitabların yazılmasının mən tərəfdarıyam. Yəni, bəsit kitablar dediyimiz, yəni... Dini rahat şəkildə gənclərə izah edilir. Bəli, dini qayda qanunların belə geniş bir şəkildə ifadə etdiyi kitablar, bəli, o mütəxəssislərə aiddir. Sadə insanlar dinin qayəsini, məqsədini, Peyğəmbər s.ə.v-in həyatını gözəl bir şəkildə öyrənəcəklər ki, oradan çıxış eləyərək, baxın, o zaman o insan o sosial şəbəkələrdə də və yaxud da normal digər insanların da öyrətmək istədiklərində, təbliğ etmək istədiklərində doğru yolu seçə biləcəklər. Yəni, ona görə Peyğəmbər s.ə.v-in həyatı bizim üçün o qədər meyyardır ki, onun həyatını gözəl bilən, onun həyatındakı keçdiyi həyat sürəcini çox yaxşı bilən bir insan o dindəki radikalizmi deyək, mənfi cəriyanları deyək, hər hansı bir sosial şəbəkədə paylaşılan bir videoya baxdığı zaman yox, bu mümkünatı yoxdur, bunun İslamda yeri yoxdur deyə biləcək. Bəli, bir növ sizin dediyiniz insanın dini düşüncəsi də bir süzgəcin yaradılmasıdır, Dağın Əlim. Çünki məlumat o qədər çoxdur ki, bir gəncə ətraf aləmdən, sosial şəbəkələrdən, internet saytlardan daxil olan məlumatın çoxluğunu nəzərə alaraq, onu sanki bir süzgəcdən yaxud da ələkdən keçirmək məcburiyyətindəyik. Çox düzdür, süzgəc və ələk rolunda Abbas müəllim doğru. Milli mənəvi dəyərlər. Yəni, ailə ilə yanaşı eyni zamanda kütləvi təhsil də görür. Və müsbət haldır ki, bugün, məsələn, orta məktəblərimizdə həyat bilgisi dərsinin içində mənəviyyatla əlaqəli məlumatlar verilir, milli mənəvi dəyərlə əlaqəli. Və ümid edirik ki, bunların sayı get-get daha da artacaq. Həm keyfiyyət baxımdan, həm kəmiyyət baxımdan artacaq. Bax, Aqil müəllim, elə bu mövzuya toxunduq getdikcə. Dini radikal düşüncəli şəxslər ki, var, bunların ən çox xitab etdiyi kütlə gənclərdir. Təəssüf ki, bəzən görürük ki, gənclər radikal fikirlərə məruz qalırlar. Radikal fikirlərə məruz qalmamaq üçün gənclər nələrə diqqət etməlidirlər? Onların çağırdığı fikirlər və dəvət etdiyi dəyərlər necə olduqda gənc anlamalıdır ki, bu insan radikaldır və bu insanın təbliğ etdiyi fikirlər radikaldır, mən bundan uzaq durmalıyam. Birincisi, Allah insanı yaradıb və ona ağıl veribdir. Gənclərimizə tövsiyə edərdim ki, hər hadisədə onu ağıl süzgəsindən keçirsinlər. Yəni, məntiqə uyğun olub-olmadığına. Məntiqə uyğun olub-olmadıqlarına baxsınlar. İkinci bir məsələ, əgər biraz əvvəl qeyd etdiyimiz kimi ailədən və ya kütləvi təhsil vasitəsilə bu insanlar din haqqında doğru məlumatları əldə edəcəklərsə, ənənəvi dini dəyərlərimizi anlayacaqlarsa, onsuz da onlarda bir süzgəç və sizin deyinimizlə ələk yaranacaq və o ələkdən və süzgəçdən onlar keçirəcəklər və radikallaşmaları mümkün olmayacaq. Üçüncü bir məsələ, təhsilin əhəmiyyəti. Yəni, sadəcə dini təhsili biz nəzərdə tutmuruq burada. Ümumiyyətlə, gənclər müxtəlif elmləri nə qədər çox öyrənirsə, təhsili və elmin nə qədər çox artırsa, onun dünyaya baxışı da genişlənir. Və dünyaya baxışı genişləndikcə, dünyaya dar bir çərçivədən baxmır, radikal gözlə baxmır. Yəni, təhsilə əhəmiyyət versinlər, elmə əhəmiyyət versinlər, dünyanı tanımağa çalışsınlar və bir də ki, ən əsas məsələ dinimizi doğru əllərdə verirsiniz. Hətta Aqil müəllim, sözünüzə qüvvət bir məqamı istəyirəm, diqqəti çəkim. Bəzən o radikal fikirli təbliğatlarda o gənclərin dünyəvi elmlərə yiyələnməsinin qarşısı süni şəkildə alınır. Yəni, bir tərəfli inkişafa yön verərək sadəcə öz istədikləri düşüncəni gəncə aşılamaq, digər tərəfdən isə onun tamamilə inkişafdan dayandırmaq niyyəti var. Birisi, bunlar əslində biz deyirik ki, Allah Taala'nın iki ayəsi var, iki növ ayəsi var. Bunlardan biri tənzili ayələr və ya qövlü ayələr deyirik. Yəni, peyğəmbərlər vasitəsilə insanlara göndərdikləri kitablar, səhifələrdir. İkincisi isə kövlü ayələrdir. Yəni, kainat özü bütövlükdə
Allah Teala'nın ayəsidir. Və bu birinci ayəni dini elmlər öyrənir. İkincisini isə dünyəvi elmlər tədqiq edir. Bir növü siz o dünyəvi təhsildən insanları məhrum qoymaqla, insanların Allahın ayələri ilə tanış olmaqdan onları məhrum edirsiniz. Radikal qruplarında problemi buradadır. Yəni, bu ikinci növ ayələri bir kənara atırlar. Sadəcə birinci növlə kifayətlənir, onu da kifayətlənmələri necədir? Sadəcə zahiri ilə və kontekstdən qopararaq, çıxararaq bunları məqsədli şəkildə. Bəli, Abbas, mən belə bax, o məsələ istəyirəm sizdə münasibət. Mənəvi tərəfi, bir növ mənəvi tələbat var gəncdə və o mənəvi tələbatla bağlı elə bir təbliğat aparılır ki, gənc tamamilə dünyəvi, innovativ düşüncələrdən kənarda qalır və bir növ bir istiqamətdə inkişaf eləyərək əslində tamamilə radikallaşmaya yönəlir. Sizin dediyiniz kimi, bugün əgər radikal düşüncəyə sahib olan gənclərimizin psixolojik halını və yaxud da həyat tərzinə bir incələsək, biz iki vasitəni, mənim fikrimcə, iki yönlü görmüş olaraq ki, birincisi, sizin dediyiniz kimi, fərqi yoxdur, hansı sahənin təhsili olur olsun, yəni texniki sahə olsun, humanitar sahə olsun, fərqi yoxdur. Təhsildən zəif qalmış olmaları, deyəcəksiniz ki, əgər bugün axı bəzilərdə vardır ki, təyinatı yüksək təhsilə sahibdirlər, amma müəyyən bir səviyyə gəlib çatdıqdan sonra adam bu şəkildə, məsələn, bu radikal addımları ata bilir, bu radikal feyilləri və yaxud da ki, düşüncələri sahib ola bilir. Baxın, burada isə psixolojik, məncə, səbəblər vardır. İnsanların həyatlarında müəyyən mənəvi boşluqlar var. Bunu bəlkə də 100% insanların 90% yaşamışdır. Müəyyən o sarsıntılarda o insanlar insanlığa yaraşmayan və yaxud da ki, bir müddət sonra bəlkə də özünə dayanıb kənardan baxdığı zaman belə özünə inanmayacaq şəkildə işlər görə bilər. Bu, o mənəvi sarsıntılardan, mənəvi boşluqlardan istifadə edib onları öz tərəfinə çəkən insanlar vardır. Yəni, hər şey məqsədli, planlı şəkildə həyata keçirilir. Yəni, o dünyəvi biliyə sahib olub daha bir insanı o mənəvi boşluğundan istifadə edib, onu bu sahəyə yönəldən insanlar da vardır ki, bunu da çox gözəl bir şəkildə həyata keçirilirlər. Yəni, bunlar əslində hamısı bir-biri ilə paralel şəkildə aparılması lazımdır. Həm İnsan bir ağıldan və bir də qəlbdən ibarətdir. Yəni, bizim ağlımıza da əslində müəyyən yerdən sonra bizim qəlbimizin verdiyi impulslarla o ağıl məhsulu ortaya çıxır. Çox sadə bir misalı verim sizə ki, bugün bütün evlərdə, bütün mətbəxlərdə bıçaq vardır. Yəni, bu bıçağı biz bir çörəyi kəsmək üçün, bir meyvəni doğramaq üçün istifadə elədiyimiz zaman bunu qayəsi ilə istifadə edirik, normaldır. Amma yox, sən onu hər hansı bir pis məqsədlə istifadə edərsənsə, bir insanın həyatına qəsd eləmək üçün istifadə edərsənsə, bu, bir insan həyatını həlak edəcək bir vasitəyə çevirir. Yəni, əməllər niyyətlərə görə bir prinsipdir. Bəli, əməllər, yəni insanların qəlblərinə görə. Bizim o niyyətimizi də ortaya çıxaran vasitə nədir? Bizim qəlbimizdir. Qəlbimiz də biz nə ilə qidalandırmalıyıq? Mənəviyyatla. Çünki insan yaradıldığı zaman Allah-u Teala özündən onu bir şeylər üflüyür və o ən sadə, ən bəsit insanlıq ruhunun insanda olması, qalması lazımdır. O insan onu da belə itirdiyi zaman artıq ondan hər bir şeyi gözləmək mümkündür. Tamamilə doğrudur. Aqil müəllim, baxın, burada bir diqqət çəkən məqam da ondan ibarətdir ki, bəzən gənclərimizdə də müşahidə olunur, özümüzdən də nümunə götürüb, bir fenomen haqqında, bir dini anlayış haqqında bir kitab oxuduqda sanki elə zənn edirik ki, biz o anlayışı tam olaraq əks etmiş oluruq. Vay o gündən ki, o kitab da məhz hansısa radikal fikirləri aşılasın. Ona görə də əgər biz bir hansısa dini məlumatı sadəcə bir qaynaqdan almaqla, sadəcə bir kitabla, bir məlumatla, yaxud da sosial şəbəkədəki bir məqalə ilə hansısa dini anlayış haqqında fikirə sahib ola bilərikmi? Bu nə dərəcədə düzgündür yəni? Əlbəttə ki, Abbas müəllimin sözünün qüvvəti insan təhsil şuurlu varlıq deyil, təhsil ağla malik deyil. İnsan eyni zamanda sosial bir varlıqdır, ictimai varlıqdır, həm də psixoloji bir varlıqdır. Yəni, hissləri ilə hərəkət edən bir varlıqdır. Ona görə kompleks düşünmək lazımdır bu radikallığı da gənclərdə ortaya çıxma şəklində. Sizin sualınızın konkret cavabına gəlincə, şübhəsiz ki, biz, məsələn, ədəbiyyatla əlaqəli bir ədəbiyyat əsərini oxuyanda demirik ki, biz ədəbiyyatı bilirik. Demirik. Tiblə əlaqəli bir əsər oxuyanda demirik, tibli bilirik. Təəssüf ki, dində bunun əksidir. Amma çox təəssüf ki, dində bunun əksidir. Niyə əksidir? Bu da biraz insanların hər halda psixoloji strukturları ilə əlaqəlidir. Hər bir insanın öz daxilində, Abbas müəllim doğru dedi, bir boşluq var. Mənəvi bir boşluq var. Və bu boşluğu doldurmaq üçün nəsə bir mənbə axtarır. Və çox vaxtı da təəssüf ki, ilk baxdığı və ağılına yatan
Ağlına yatan deyəndə ki, yəni onun o mənəvi ehtiyacını doldurduğu, düşündüyü məlumatı tapır. Öz xüsusiyyətlərinə uyğunlaşan bəlkə də. Öz xüsusiyyətlə uyğunlaşan məlumatı tapdığını zənn edir və ona sarılır. Və ondan sonra artıq bütün kitabları oxusa da ondan sonra, ancaq o kitabın prizmasından baxır onlara. Və bu da istər-istəməz biliyi məhdudlaşdırır. Bilik məhdudlaşınca o insanın həyata baxışı tək tərəfli olur. Həyatın digər aspektlərini, həyatın digər yönlərini görmür və beləcə get-gedə radikalizm bataqlığına sürüklər. Aqil müəllim, özüm də gənc olduğum üçün müəyyən mənada özünü tənqid prizmasından baxmaq lazımdır. Məsələn, biz görürük ki, bəzən tənbəllik ucbatından insanlar müəyyən bilikləri, xüsusən də gənclər paket halında, biz bunu başqa verilişlərimizdə də müzakirə etmişik. Paket halında almağa üstün tuturlar. Yəni, sanki bir bilən insan tapıb, hər şeyi onun müəyyənləşdirdiyi şəkildə qəbul etmək və ona yönəlmək üstün tuturlar, nəinki özünün araşdırmasını. Bu cəmiyyətdə ciddi bir problemdir. Ümumiyyətlə, mən həmişə tələbələrimə belə bir söz deyirəm. Deyirəm ki, biz sizə hazır bilik vermirik. Biz sizə metod öyrədirik, yol öyrədirik. Bəli. Və bu yolun nəticəsində siz özünüz araşdırıb, tədqiq eləyib bir nəticəyə gəlirsiniz. Bəli. Amma təəssüf ki, cəmiyyətdə bir çox insanda belə bir anlayış var. Ancaq hazır cavab gözləyirlər sizdən, hazır bir konkret yerdir. Konkret olaraq məlumat. Bəli, bəli. Və kim ki konkret məlumatı verir, bəli, və verdiyini zənn edir, insanlar ona doğru gedirlər. Bəli. Yəni, müəyyən mənada bu, Abbas müəllim, tənbəlliyə də bir işarə deyil mi? Düşüncənin yatması deyil. Düşüncənin yatması yaxud da hazır biliyin, sadəcə bir var yeməyi misal üçün nümunə götürək. Yeməyi əziyyətlə hazırlayıb yemək başqa bir şeydir. Amma hazır yeməyi gedib yeməkxanada yemək başqa bir şeydir. Yəni, insan özü hazırlamaq, o araşdırma metodlarını öyrənmək daha fərqlidir yəqin. Yəni, bilirsiniz, orta əsrlərə baxdığımızda demək olar ki, ixtisasından asılı olmayaraq, bütün fakültələrdə, bütün məktəblərdə məntiq dərsi keçilərdi. Aqil müəllim də bunu təsdiqləyər. Yəni, məntiqin qayəsi nə idi? İnsan yəni, öyrəndiklərini, əlbəttə biz də auditoriyada dərs keçdiyimiz zaman, biz sadəcə vasitələrini, yollarını, elmin nə olduğunu başa salırıq. Amma onu artıq dərininə öyrənmək, onun başqa vasitələrini, başqa yönlərini öyrənmək hər bir tələbənin üzərindədir. Bəli. Gənclərimiz də bu şəkildə olması lazımdır. Yəni, verilən məlumatları bunu filan şəxs deyir deyə bu mütləq həqiqət sayıla bilməz. 2-4-dür deyə olmaması lazımdır. Bəli. Məntiqən düşünməsi lazımdır. Əvvəlki keçilənlərlə bir müqayisə eləməsi lazımdır. Bunu özünün bir daxili aləmi ilə ölçməsi lazımdır. Bunun dini dəyərlərlə bir ölçməsi lazımdır. Bəzi ailələr gənclərimizin ibadət əhli olmasına, məhcidə gəlməsinə çox sevinirdisə, məsələn, biz təzə müstəqil olduğumuzdan sonraki illərdə, yəni son 4-5 ilə qədər deyək. Bugün bəzi ailələr var ki, yəni onların o vaxt qayəsi, məqsədi nə idi? Mənim evladım pis vərdişlərdən, pis adət-ənənələrdən, nə bilim, mənfi hal-hərəkətlərdən uzaq olacaq. İbadət əhli olacaq, təmiz olacaq, bəli, mən artıq rahat olacam, arxain olacaq. Övladımdan arxain idi. Amma bugün tam tərsinə, yəni elə bir forma yaradılıb ki, İslam dini üzərində, insan mənim evladım ibadət əhlidir deməyə qorxur və yaxud da ki, onun ibadətə başlamasından çəkinir. Nəyə görə? Sabah evladının bu və ya digər radikal düşüncələri sahib olmasından, bu düşüncələrlə ailəsinə qarşı, vətəninə qarşı, millətinə qarşı hər hansı bir radikal addımları ata biləcəyindən ehtiyatlanır. Yəni, baxın, bir zamanlar əminamanlıqla göndərdiyi bir sahəyə hindi çəkinməyə başlayır. Bunun hamısının altında dayanan səbəb, məncə, insanların, bəzi insanların məqsədli şəkildə dini ləkələməsi, İslam dinini, dindarları ləkələməsi və dini o səviyyə çatdırmasıdır ki, insanlar artıq ondan diksinməyə başlayırlar. Burada yenə də deyirəm, işi bilən insanların boynuna düşən, bu işin yükünü öz çiynində daşıyan dövlət müəssisələri olsun, digər müəssisələr olsun, onların boynuna düşən vəzifə İslamı olduğu kimi təbliğ etmək. Bəli. İslamı olduğu kimi təbliğ edib, insanların həqiqətən də bu radikal addımların, bu radikal cəriyanların İslamdan olmadığını bəyan etməkdir, göstərməkdir. Bəli. Çox vacib bir məsələyə toxundu Abbas müəllim. Bax, o İslamı olduğu kimi göstərmək, yaxud da marifləndirmə məsələsi. Ümumiyyətlə düşünürəm, Aqil müəllim, marifləndirmə, xüsusən də gənclərə xitab edən marifləndirmə necə olmalıdır? Çünki bu praqmatik gənc 10 il bundan əvvəlki marifləndirmə düşüncəsi ilə mariflənmiş. Mariflənmiş. Bugünkü yanaşma necə olmalıdır? Yenə mən
sosial şəbəkələrin üzərində dayanmaq istəyirəm. Yəni, ən çox aktiv məsələ bəli. Bilirsiniz, bəzən görürsünüz ki, gənclərimiz müraciət edir bizə, bir məsələ haqqında məlumat əldə etmək istəyir və biz deyəndə ki, gedin filan kitabı oxuyun, deyir ki, bunun nəsə bir videosu varmı? Yenə də rahat məlumatı çatmaq niyyəti. YouTube-da girib baxa biləcəyim nəsə bir video çarxı varmı? Və ya internetdə əldə edəcəyim. Yəni, burada mənə elə gəlir ki, ənənəvi dini dəyərlərin təbliğinə yer ayırmaq lazımdır. Marifləndirmə işində, xüsusilə sosial şəbəkələrdə aktiv olmalıdır. Amma çox təəssüf ki, ənənəvi dəyərləri müdafiə edən kütləmiz sosial şəbəkələrdə radikallardan daha az aktivdirlər. Pasivliyi nümayiş edirlər. Pasivliyi nümayiş edirlər. Bunun bizim cəmiyyəti aşan səbəbləri də var. Beynəlxalq şəbəkədir çünki bu radikalizm. Yəni, bunu artıq bizimlə bağlı məsələ deyil, dünyanın müxtəlif ölkələrində bunlar aktivdirlər. Hər dildə artıq onlar öz saytlarını çıxara bilirlər. Amma bizim üzərimizə düşən vəzifə marifləndirmə işində ilk növbədə bu sosial şəbəkələrdə aktiv olmaqdır. İkincisi, mən valideynlərimizə üst tutardım. Tamamilə doğru. Uşaqlıqdan insanı necə tərbiyə edirsinizsə, böyüdükdə o insan da o yolla gedir. Ailələrimizdə biz çalışmalıyıq ki, həm özümüz mariflənək, çünki bəzən görürsünüz ki, özümüz də marifli deyilik. Həm özümüz mariflənək, konkret dini məsələlərdən danışırıq biz, dini məsələlərdə mariflənək, həm də bunu övladlarımıza təbliğ edək. Və başqa bir məsələ, övlad valideyində gördüyünü yaşamaq istəyir. Bir valideyin əgər nə qədər təbliğ edirsə, nümunə deyilsə, onun təbliğ elədiklərinin heç bir əhəmiyyəti olmayacaq. Yəni, nümunəliyi məncə önə çəkmək lazımdır bu uşaq tərbiyyəsində. İkinci məsələ, yenə təhsil müəssisələrimizin üzərində çox böyük vəzifə düşür. Müsbət bir halda ki, son dövrlərdə həm orta məktəblərimizdə, həm universitetlərimizdə, ali təhsil müəssisələrimizdə bu məsələ ilə əlaqəli, milli mənəvi dəyərlərin təbliği ilə əlaqəli müəyyən fənlərin daxilində məlumatlar verilir. Lakin bu məlumatlar daha da artmalıdır. Daha da artmalıdır məlumatlarımızı həm sistematik, həm də radikallığın qarşısını ala biləcək şəkildə verməliyik. Nə qədər cəmiyyət təhsilli olarsa, gənclərin intellektual səviyyəsi, təhsil səviyyəsi, elmi səviyyəsi nə qədər yüksək olarsa, məncə radikallığa meydan da çox azalar və daralar. Çox-çox azalar və hətta mən sizə deyim, əvvəllər gənclərin sosial fəaliyyətləri çox idi. Nə qədər bu fəaliyyətləri artırsaq, bir o qədər yaxşı. Kluplar vasitəsilə, dərnəklər vasitəsilə, bunlar məktəblərdə, universitetlərdə açılar. Bunlar vasitəsilə də gənclərimizi, belə deyək, səmərəli fəaliyyətlərə cəlb eləməliyik. Müəyyən mənada bir çox üzr istəyirəm bir məqama toxunum. Bəzən yaşlı nəsli nümayəndələri deyirlər ki, gənclərin müəyyən uyğun olmayan istiqamətlərə yönəlməsinin səbəbi vaxtlarının olmasıdır. Gənclərin həyatı elə qurulmalıdır ki, onların boş vaxtı olmamalıdır. Yəni, bütün həyatı dolğun olmalıdır, istirahətində də bir məna olmalıdır. Yəni, müəyyən mənada hər tərəfli formalaşması üçün. Birisi insan robot deyil, insanın istirahəti də ehtiyacı var, insanın əyləncəyə də ehtiyacı var. Peyğəmbərimiz hədislərinin birində insanların, iki şey var ki, insanların çox onlardan qafildirlər deyil. Biri boş vaxtı, biri də sağlamlıqdır deyil. Və boş vaxt da xüsusilə gənclik dövründə insana üçün əhəmiyyətlidir. Yəni, gənclik dövrümüzdə bu boş vaxtlarımızı səmərəli dəyərləndirmirik. Bəli, vaxtın səmərəli dəyərləndirilməsi çox əhəmiyyətlidir. Bu vaxtın səmərəli dəyərləndirilməsi içinə elm öyrənmək də girir, bunun içinə insanların əyləncəsi də girir, bunun içinə insanların digər fəaliyyətləri də girir. Əsas olan onun səmərəli dəyərləndirilməsi. Əyləncədə belə səmərə tapmaq lazım. Əyləncədə belə səmərə tapmaq lazım. Aqil müəllim dediklərinə bir şey əlavə eləmək istəyirəm ki, əslində biz ikimiz də, sizlər də təhsil sahəsinin insanları, biz bunun çox açıq şəkildə görürük, yəni çatışan və çatışmayan cəhətlərini bağçalarımızdan başlayaraq bəlkə də. O həyat dərsi dediyimiz dərslərin və yaxud da milli mənəvi dəyərlər dərslərinin miqdarının, keyfiyyətinin artırılması lazımdır. Yəni, bunu elədiyimiz zaman bugün olan uşaqlarımız, gələcəyin gənclərimiz, onlar o ələyi çox yaxşı istifadə edəcəklər. Bir də bu danılmaz bir faktdır ki, bugün hər birimizin
həyatına sosial şəbəkələr çox daxil olub. Yəni, internet çox daxil olub. Yəni, bu bəzi sosial şəbəkələrdə də paylaşırlar. Bir yerə əvvəllər qonaq getdiyin zaman sadəcə necəsiz, nə var, nə yox soruşulardı, hal-ahval tutulardısa, indi qapıdan içəri girən kimi Wi-Fi-in kodu soruşulur. Nəyə görə? Ona görə ki, qonaqlıqda belə, getdiyin yerlərdə belə insanlar bir-birlərlə diyalog qurmurlar. Hər kəsin orada əlində bir telefonu var, nə iləsə məşğuldur. Demək ki, o radikal cərəyanların, radikal düşüncəli qüvvələrin deyək, o sosial şəbəkələri nə qədər doldurubsa, biz də tam əksinə o qədər doldurmamız lazımdır. Meydanın boşluğundan fərdi münasibətlərə də pis təsir edir. Bəli, fərdi münasibətlərə də pis təsir edir. Yəni, sizin dediyiniz kimi, yəni, bir az əvvəl deyiniz ya, yaşlılarla gənc nəsil arasında bir çatışma baş verir. Tutaq ki, müəyyən bir yaşlı nəslin nümayəndəsinə hansısa hədis, yaxud da fikri dedikdə, o onu o qədər də dərininə araşdırmadan inanır və qəbul edə bilir. Amma gənci məntiqsiz bir düşüncəyə inandırmaq mümkün deyil. Mən sizə onu deyim ki, Peyğəmbər s.ə.v bu həyatda gözəl əxlaqı tərənnüm edən bir insan olub. Yəni, bu ayətdə də təsbitdir, hədisdə də təsbitdir. Hər bir müsəlmanam deyən bir insan yaşından asılı olmayaraq Peyğəmbər s.ə.v-in həyatından bəhs edən bir kitabı oxuması lazımdır. Onun həyatını öyrənməsi lazımdır, bilməsi lazımdır. Yəni, nəyə görə o insanın həyatındakı o psixolojik halları, o mənəvi halları, o düşüncə tərzlərini gördükdən sonra o insana radikal düşüncələri onun beyninə yeritmək qeyri-mümkündür. Yəni, o insan onu artıq fərqlin qoya biləcəkdir, ayrı deyə biləcəkdir. Yəni, çox-çox təəssüf ki, bugün Peyğəmbər s.ə.v-in o seçilmiş bir insanın dilindən olan hədisləri belə bəzi insanlar elə bir radikal tonla, radikalcasına ona təbliğ edirlər ki, adamlar, baxırsan ki, gənc birisi öz valideyninə doğrudur, dinin hər hansı bir əmrini elə bir şəkildə tərənnüm eləyir ki, elə bir şəkildə təbliğ eləyir ki, məhəbbət yaratmaqdan nifrət yaradır. Bəli, məhəbbət yaratmaq yerinə nifrət yaradır. Bir məqamda var, Aqil müəllim. Bugün subyektiv səbəblərdən bir parçalama müşahidə olunur. Müasir gənc, dindar gənc. Halbuki bir gənc dindar olaraq müasir ola bilməzmi? Yəni, bu parçalamanın elmi əsası varmı? Heç bir elmi əsası yoxdur. Əslində, biz burada Abbas müəllim doğru vurguladı. Həzrət Peyğəmbərin həyatına baxdı. Həzrət Peyğəmbər dövrünün ən müasir adamı idi, belə deyək. Bəli. Müasirliyi gətirdi o cəmiyyətə. Həmin cəmiyyətə cəmiyyətin alışmadığı, cəmiyyətin qəbul etmədiyi bir çox yenilikləri gətirdi ki, dövrün müasiri sayılır. Ona görə müsəlman heç vaxt əsrindən geri qalmaz. Müasir nə deməkdir? Əsrə uyğun deməkdir. Müsəlman heç vaxt əsrindən yaşadığı əsrindən geri qala bilməz. Tələbatlardan da geri qalmamalıdır. Qalmamalıdır. Bilirsiniz, İslam dinini Quran-ı Kərimdə gözəl bir söz olaraq ifadə olunur. Burada əslində nəzərdə tutulan kəlmə-i şəhadət və ya İslam dinidir. Kəlmə-i şəhadət də İslamın bilirsiniz ki, əsas təməl şərtidir. Orada bənzədir İslam dinini Quran-ı Kərimdə bir ayədə kökü sabit olan bir ağac. Kök sabitdir. Kök nədir? Dində dəyişməyən dəyərlərdir. Sabit dəyərlər. Amma Allahın izni ilə o ağac hər fəsildə bar verir, deyir. Nə deməkdir bu? Yəni, hər əsrə uyğun olur. Yəni, bu baxma, müsəlman kökü sabitdir, dəyişməyən dəyərlər var. Bu dəyişməyən dəyərlər ona dəyişən dünyada mənfiliklər selində sürüklənib getməməyə köməkdir. Amma eyni zamanda həmin yaşadığı dövrün şərtlərinə, həmin yaşadığı dövrün tələflərinə də uyğun yaşayır. Hər fəsildə bar verir, yəni hər əsrdə bar verir. Bəli, əslində elə, tamamilə doğrudur. Müsəlman belə olmalı. O parçalanmanın əslində əsası da yoxdur. Əslində yoxdur və bəzən də bunun səbəbləri mən dırnaq içində özünə dindar deyən bəzi şəxslərdə də axtarmağa tərəfdarıyam. Niyə? Çünki elə bir din anlayışı təqdim edirlər ki, gəncliyə və insanlara. Bu dini düşüncə əsrlə heç vaxt uyğunlaşmır. Ortaq nöqtədə görüşə bilmir. Sanki zaman yatıb bunların anlattığı, bunların bizə təqdim elədiyi din anlayışında. Yaxud da biz geriyə getməliyik. Bəli, sanki zaman 1000 il bundan qabaq necə idisə, 1500 il bundan qabaq necə idisə, indi də elədir. Bu belə bir şey yoxdur. Amma halbuki, Aqil mənim, o düşüncəni təbliğ edənlər özləri hər şey müasirindən istifadə edirlər. Əlbəttə. Birisi, əslində bir təzad var. Təzad var. Zamanın, xüsusilə texnologiyadan çox yaxşı istifadə edirlər, amma zamanın digər tərəflərlə ayaqlaşmırlar. Halbuki biz... Məqsədli bir yanaşma var. Bəli, İslam dində belə bir sözü yoxdur. Həzrət Əlinin tövsiyəsi ki var, deyir, insanları öz zamanınıza görə yox,
onların zamanına görə uşaqlarınızı tərbiyə edin. Çünki onlar sizin zamanınızdan fərqli bir zaman üçün yaradılıbdır. Bu nə deməkdir? O deməkdir ki, yaşadığınız əsrin tələflərinə uyğunlaşın. Bu o demək deyil, la, əsrimizdə nə moda olubsa onun arxasınca gedəcək, xeyr. O da yanlış, o deyil, bir, o da yanlış bir yanaşmadır. Müasir dövrün tələfləri ilə uyğunlaşacaq və İslam dinində də bu qəbul olunur. Yəni, hər şeyin kör-körvanəsi insanı çuruma aparır. Yəni, insan hər bir şeyə bilinçli bir şəkildə yanaşması lazımdır. Bir metodologiya var, kəşf-ü qadim, yəni keçmişin araşdırılması. Yəni, biz keçmişi araşdırmalıyıq, öyrənməliyik, amma keçmişdə qalmamaq şərti ilə. Yəni, bəzi insanlarda hələ də müasirləşmə və yaxud da ki, bəzən bunu Avropalaşma deyirlər. Bunun nə olduğunu hələ də özündə müəyyənləşdirə bilmirlər. Yəni, müasirləşmə illada müəyyən texnoloji imkanları və yaxud da ki, bəzi müasir uc geyimləri geyinmək müasirləşmə deyildir. Müasirləşmə əslində öz milli mənəvi dəyərlərini qoruyub saxlayaraq, bugünkü dünyada var olan yeniliklərdən xəbərdar olmaqdır. Yəni, müsbət yeniliklərdən istifadə edir. Dünya ilə ayaqlaşmaq. Bəli, dünya ilə ayaqlaşmaqdır. Yəni, bugün mən çox fərəh hissi ilə qeyd edirəm və yaxud da ki, bunu auditoriyalarımın hər birində təkrar edirəm ki, qoy bizim tələbələrimiz, qoy bizim gənclərimiz bu günləri sadəcə bir xarici dildə deyil. 2-3 xarici dil bilsinlər. Təbii ki. Gitsinlər Avropanın və yaxud da ki, dünyanın ən məşhur universitetlərində təhsil alsınlar. Amma Azərbaycanlı olduqlarını heç bir zaman unutmasınlar. Heç vaxt, ən vacib məqam o dəyişməyən dəyərlər budur. Onlar heç bir zaman öz dillərini unutmasınlar. Onlar heç bir zaman öz dillərini unutmasınlar. Tarixi şuurlarından uzaqlaşmasınlar. Bizim öz keçmiş tariximizi çox yaxşı bilsinlər. Bu kökdən və yaxud Agil müəllim bildirdiyi sabit kök. Qopmamaq şərti ilə. Mənəvi dəyərlərimizdən qopmayacaqlar. Yəni o ağılları ilə və qəlbləri ilə bu torpağa bağlı olacaqlar, bu dövlətə bağlı olacaqlar, bu millətə bağlı olacaqlar. Mütləq şərt. Yoxsa boş-boş şirlərin arxasınca gedib orada özlərini, necə deyərlər, boşuna həlak eləməyəcəklər. Əlbəttə, şübhəsiz. Çünki ondan məsuliyyət daşırlar, basməlisə qədər. Peyğəmbərimiz hədislərinin birində deyir ki, insanın ilk soruşulacağı bir çox məsələlərdən bəhs edib, onlardan biri də gəncliyini harada keçirdiyindən, harada xərclədiyindən, gəncliyini nəyə sərf etdiyindən məsul olur. Ən çox elə arzumuz da odur ki, sağlam yerlərdə xərcləyə gəncliyini. Məsələn, bax, indi Peyğəmbər s.ə.v-in həyatını öyrəndiyimiz zaman, o günkü sahabənin də həyatını öyrənmiş olacaq. Musa bin Ümeyr yadıma düşdü birdən-birə, Aqil mən də çox yaxşı bilər. Yəni, Məkkənin ən zəngin ailələrindən birisi və imkanlı ailələrindən birisi mənsub olan bir gəncdir. Yəni, Məkkədə əlində hər bir şey vardır, hər bir maddi imkanı vardır. Amma İslamla, Peyğəmbər s.ə.v-lə tanışdıqdan sonra o qədər sadə bir həyat yaşamağa başlayır ki, yəni, əslində, müasirləşmə maddi gücə sahib olma deyildir. Müasirləşmə hər hansı bir sərhədsiz fiziki gücə də sahib olmaq deyildir. Müasirləşmə əslində sadəlik və insanlıq deməkdir. Yəni, insanlıq dərəcəsində yüksəlmə deməkdir. Çox təşəkkür edirəm. Bizim verilişimizdə adətən tamaşaçı sualı rubrikası doldura bilməliyim. Hörmətli tamaşaçılar, aşağıda gördüyünüz e-mail ünvanını, öz suallarınızı ünvanlaya bilərsiniz. Biz də qonaqlarımızı ünvanlayacaq. Hazırda sualı dinləyək. İslam dininə görə kimlər zəkat verməlidir? Zəkat birisi ki, İslamın şərtlərindən biridir və zəkat kimlər verməlidir? Bu, Quran-ı Kərimdə öz əksini tapıbdır, Bəqərə Tövbə surəsində. Zəkat 8 növ insanlara verilir. Sədəqə şəklində geçir Quran-ı Kərimdə, amma fərz sədəqə, yəni vacib sədəqə zəkat olaraq adlandırılır. Birincisi fəqirlərə, miskinlərə, bəzən bu zəkatı toplayan şəxslərə, insanlara da verilə bilər, çünki Quran-ı Kərimdə bu da öz əksini tapıbdır. Yolda qalan yolçulara zəkat verilir. Eyni zamanda ayədə keçir ki, bir kölə qul azad eləmək üçün verilir. İndiki dövrümüzdə quldarlıq yoxdur, amma keçmişdə İslamın əslində bu verdiyi böyük bir dəyəri, yəni quldarlıq quruluşun ləvğinə verdiyi böyük bir töhfəsidir bu. Eyni zamanda insana verdiyi dəyərdir. Bəli, insana verdiyi bir dəyərdir. Yəni, bir şəxs əgər qulluqdan azad olmaq istəyirdisə, onu da zəkat verilə bilir və yolda qalmış şəxslərə də
zəkatlar verilir. Eyni zamanda azadlığın bu qədər dəyərli olduğunu göstərir. Azadlığın bu qədər dəyərli olduğunu da, yəni biz ordunu öyrənirik. Verən şəxslərə aid şərtlər sudur ki, yəqin imkanı olan şəxslərə aid. Şübhəsiz, imkanlı şəxslər bunun zəkatını verməlidir və 40-da 1 şəklində verməlidir. Bunun indi şərtlərini, çünki şərtləri çox uzundur, verilişdə bunların hamısını deyə bilmirik. Amma təxmini istiqamət verdik. Təxmini istiqamət verdik və bunları, yəni müəyyən bir məbləğə varı çatmış şəxslər bu zəkatı verməlidirlər və bunları da Elmi Hal və Risalə kimi kitablara baxsalar, orada bunun təfərruat şərtlərin istifadə edə bilərlər. Çox sağ olun. Əslində, xahişim də var Abbas müəllim, Aqil müəllim üçün. Sonda gənclərə bir neçə cümləli dini düşüncə ilə bağlı, müasirliyi ilə bağlı, bugünkü verilişimizlə bağlı tövsiyə olaraq bir neçə cümlə istəyərdim deyəsiniz. İslam dinini bizlər üçün meyyar olan Peyğəmbər s.ə.v-dir. Peyğəmbər s.ə.v gənc yaşlarında Əmin ləqəbi ilə tanınırdı. Ona Muhammedül Əmin deyirdilər. Peyğəmbərliyindən əvvəl belə gənc yaşlarında, yəni Məkkədə yaşayıb, o cür bir həyat tərzinə sahib olan bir cəmiyyətdə yaşayıb da Əmin ləqəbi ilə tanınmaq çox çətin bir haldır. Amma Peyğəmbər s.ə.v bu adı ilə tanınırdı. Və mən istəyərdim ki, gəncimiz öz gəncliklərində gözəl elmlənsinlər, oxumaqla məşğul olsunlar. Çox təəssüf ki, oxumağın faizi bu günlərdə daha da azalır. Amma oxusunlar. Oxusunlar. Oxusunlar və yenə də oxusunlar. Yəni, ona görə İslam dininin də ilk əmri iqradı, oxudu. Yəni, bu mənada oxuyub elm təhsil əldə edəsinlər. Kör-körana hər hansı bir şeyə inanmamağa çalışsınlar. İslam dininin və biz müsəlmanların önündə dayanan insanımız olan Peyğəmbər s.ə.v, onun ətrafında olan əshab və digər əhl-i beytdən olan insanların həyatlarına baxsınlar, onları çox gözəl araşdırsınlar, onların həyat tərzlərini öz həyatlarına əks elətdirməyə çalışsınlar. Ona ki, onları öyrənib, onları öz həyatlarında tətbiq edərlərsə, onlar çox gözəl yolda olacaqlar. Yəni, bundan amin olsunlar. Buyurun. Əslində, Abbas müəllim dediyi sözləri o qədər də bir əlavə eləmək istəmirəm. Həqiqətən də gənclərimizə birinci tövsiyəmiz bilik sahibi olmalarıdır. Çünki bilik üstünlük bilikdədir, böyük şairimiz Nizaminin söylədiyi kimi. Əgər bu dünyada, yaşadığımız dünyada bilik sahibisinizsə siz üstünsünüz, bilik baxımından üstünsünüzsə siz həyatda özünüzə yer tapa bilərsiniz və bu biliyi də növlərə ayırmaq lazımdır. Həm tövsiyəmiz həm dünyəvi elmlər öyrənmələridir, yaxşı öyrənmələridir, hansı sahəyə gedirlərsə. Həm də din haqqında dünyəvi və dini elmlər vəhdət şəklində. Dini elmlər haqqında da məlumat əldə etməlidirlər və bunların vəhdəti ilə öz həyatlarını davam etdirməlidirlər. Gənclərimiz bilsin ki, İslam dini onlara çox böyük dəyər verir. Peyğəmbərimizin həyatından biraz əvvəl məlumat verdik. Peyğəmbərimiz həyatında çox böyük rol verib gənclərə. Hətta dəyər veribdir. Hətta indi mən xatırlayıram, Həzrət Əli gənckən Xeybər savaşında bayrağı ona veribdir. Təbük savaşında, Təbük müharibəsində səhv etmirəmsə Zeyd ibn Sabitə Nəccar oğullarının bayrağını verib. Üsamə ibn Zeydə Bizansla müharibədə 18 yaşı varmış. 18 yaşlı bir gəncə dəyər verib və onu ordu komandiri təyin edibdir. Yəni, bunların sayını artırmaq mümkündür. Gənclərimiz bilsin ki, dinimiz onlara güvənir, dinimiz onlara böyük dəyər verir və bu dinimizi öyrənsinlər, dini və dünya elmlərin vəhdəti ilə də həyatlarını davam etdirib gələcəklərini qursun. Təşəkkür edirəm gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, biz bugün İslam və gənclik mövzusunu müzakirə etdik. Əslində, gənclərə tövsiyələrin hamısı səsləndi. Bayaq Abbas müəllim də qeyd etdi. Harada olursunuzsa olun, hansı fikirdə sahib olursunuzsa olun, bilin ki, Azərbaycanlısınız. Azərbaycan düşüncəsini heç vaxt unutmayın. Üç rəngli bayrağımızın ehtiva etdiyi dəyərləri unutmayın. Müasir də ola bilərik, dindar da ola bilərik, amma ən başlıca səbəb odur ki, biz Azərbaycanlıyıq və hər birimizi birləşdirən ortaq dəyər bayrağımız, dövlətimiz və bu ölkədir. Sağ olun, gələn görüşlərə dək.